Azərbaycan-Rusiya münasibətləri Prezident İlham Əliyevlə Rusiyanın Baş prokuroru İqor Krasnov arasında müzakirə olunub. Bildirilib ki, iki ölkənin prokurorluq orqanları arasında həyata keçirilən qarşılıqlı faydalı əməkdaşlıq əlaqələrin genişlənməsi işinə töhfə verməklə bərabər qarşıda duran təhdidlər, müasir çağırışlar cinayətkarlığa qarşı mübarizə işində mühüm rol oynayır. Söhbət zamanı əməkdaşlığın bundan sonra da genişlənəcəyinə əminlik ifadə olunub, perspektiv məsələlər müzakirə olunub.